Türkiyəni qarışdıran Fətullah Gülən icması Azərbaycana da nüfuz etməyə çalışır. Son bir həftə ərzində Azərbaycanın iki nazirinə qarşı yeni ittihamlar qaldırılıb. Öncə Dövlət Neft Şirkətinin prezidenti Rövnəq Abdullayevin Nurçularla əlaqələri haqqında məlumatlar yayıldı. Belə ki, SOKAR Türkiyənin iri layihəsi olan Star Neft Ayırma Zavodunun və eyni adlı terminalın tikintisinə investisiya qoyub. Ayrıca Türkiyə bu aktda lisensiyasını da verib. Ancaq eyni zamanda bir başqa şirkətə də eyni layihə ilə bağlı lisensiya verilib. Buhur Enerji adlanan bu şirkət Dövlət Neft Şirkəti ilə illərdir məlum məsələ üstündə məhkəmə çəkişmələrindəndir. Bu bir tərəfə. Rövnəq Abdullayevin ardınca Azərbaycanın yeni müdafiə naziri Zakir Həsənovun da Nurçularla əlaqədə olması barədə məlumatlar yayıldı. Müdafiə nazirinin də adının çəkildiyi telefon danışığı ortalığı yenidən qarışdırdı. Efendim, bir iki konu vardı. Müsaadenizle arz edebilir miyim? Buyurun. Bu Azerbaycan'da bizim ilgilendiğimiz, gidip geldiğimiz, konuştuğumuz bir jandarmanın başında bir arkadaş vardı. Azeri. O Genelkurmay Başkanı ve Savunma Bakanı olmuş. Çok dost bir arkadaştı. Ona önümüzdeki günlerde bir ziyaret hayırlı olsuna gidilebilir mi? Çok iyi olur. Çok iyi olur. Zaten kazandıktan sonra arkadaşlar benim namına bir mektupla götürdüler. Bugün ise Müdafiə Nazirliğinin mətbuat xidmətindən yayılan məlumatla bağlı rəsmi açıklama oldu. Stat. Bəzi elektron kütləvi informasiya vasitələrində və sosial şəbəkələrdə Fətullah Gülən və Mustafa Günay adlı şəxslər arasında aparılan telefon danışığının yayılmış audio yazısında Azərbaycan Respublikasının Müdafiə Naziri barədə səsləndirilən fikirlərə münasibət olaraq bildiririk ki, Müdafiə Nazirinin adı çəkilən şəxslərlə heç bir tanışlığı yoxdur. Ünvanına heç bir təbrik məktubu daxil olmayıb və bunu bir təxribat kimi qiymətləndiririk. Statın sonu. Bəli, vəziyyət bu yerdədir. Türkiyəni qarışdıran Fətullah Gülən və tərəfdarı olan Nurçular bəhs etməyərək Azərbaycana da əl atmağa başlayıblar. Düzdür, ölkədə kifayət qədər bu təriqətin nümayəndəsi var. Hətta Nurçuların sadəcə çox olduğu ikinci ölkə kimi Azərbaycanın adını da çəkmək olar. Bütün bunları nəzərə alsaq, maraqlıdır ki, Erdoğanla konflikt yaşayan Fətullah Gülən və onun mövqeyində olan insanlar Azərbaycan məmurlarını da bu mübarizədə adlarının hallandırılması ilə hansı məqsədi güdür? Dünyada adamlar olan bu kəsbərin Nurçularla əlaqəsi qətiyyən ağlasılmışan deyil. Həqiqətdən tamamilə uzaq bir iddiadır. Türkiyə hökumətində müəyyən dairələr Azərbaycanın mühüm figurlarını nüfuzdan salma kampaniyasına girişiblər. Və məsələ Azərbaycanın Türkiyəyə satdığı enerji daşıyıcılarının qiymətini aşağı salmaq və eyni zamanda Azərbaycan hökuməti daxilində ikitirəlik yaratmaqdır. Bunun adı provokasiya. Provokasiyadan başqa heç nə başqa formula tapmaq istəyir. Qeyd edək ki, 17 dekabrdan başlanan rüşvətxorluq və korrupsiya əməliyyatı Türkiyəni qarışdırdı və bundan sonra Rəcəb Tayyib Ərdoğan və Fətullah Gülənin konflikti başladı. Nail Mehdi, Vizyon TV.